Salam dəyərlilər izləyicilərimiz. Bu gün sizlərə Masazır kəsəbəsində, Masazırın girişində, əsas prospekt yolu yaxın 2 mərtəbəli, 4 otaqlı, super təmirli həyət evi təklifimiz var. Evin geniş maşınlıq həyəti var, fundamenti beton qarkazdır, cüt daşla tikilib, kəmərləri atılıb və yerdən kürsülüdür. Evin tikilişində və təmirində keyfiyyətli, bahalı materiallardan istifadə edilib, zövqlə təmir olunub. Tam yaşayışla ərazidə yerləşir, qazı, suyu, işığı qoşulub və daimidir. Sənədi isə tam mülkiyyət qutçadır. İndi isə evin içərisi ilə daha yaxından tanış olaq. Biz birinci mərtəbənin dəhlizindəyik. Evin döşəməsi isə laminatdır. Çox gözəl zövqlə təmir olunub. Burda yerləşir evin qonaq otağı. Qonaq otağı da genişdir, işıqlıdır. Kombi xətləri çəkilib, radiatorlarla aparatın quraşdırılması qalır. Ev çox münasib qiymətə təklif olunur. Qiymət haqqında ətraflı məlumat videonun açıqlama bölməsində qeyd olunub. Daha ətraflı məlumatı açıqlama bölməsindən əldə edə bilərsiniz. Fikirlərinizi isə şərh bölməsində qeyd edə bilərsiniz. Sizin fikirləriniz bizim üçün əhəmilidir. Burda isə yerləşir evin mətbəxi. ortaqların pəncərlərin qarşısı tam açıqlıqdır. Heç bir pəncərənin qarşısın maneə kəsmir. Dəyərli izləyicilərimiz, sizin də satışda olan daşınmaz əmlaklarınız varsa, buyurub bizə müraciət edə bilərsiniz. Satışında və reklamında sizlərə yardımçı ola bilərik. Burda isə 1-ci mərtəbədəki sanitar qovşağıdır. Sanitar qovşağı da tam təmirlidir. Beləliklə evin birinci mərtəbəsində yerləşdir, qonaq otağı, mətbəx, sanitar qovşağı. İndi isə evin ikinci mərtəbəsi ilə daha yaxından tanış olaq. Evin ikinci mərtəbəsində isə yerləşir 3 yataq otağı, sanitar qovşağı və eyvanı. Kanalımıza birbaşa əmlak sahiblərinin öz adından reklamlar yerləşdirilir. Buyurub müraciət edə bilərsiniz. Reklamlarımızın qiymətlərində isə endirimlərimiz var. Sizin də satışda olan daşınmaz əmlaklarınız varsa, buyurub bizə müraciət edə bilərsiniz. Satışında sizlərə yardımçı ola bilərik. Bu yataq otağından isə birbaşa eyvana çıxışı var. Dəyərli vaxtınızı ayırıb videolarımıza baxdığınız üçün hər birinizə təşəkkür edirik.